Sən xəbərdar olduğunsun hər gün ahımla mənim, var mıydım ki keçərsən hər gün ahımla mənim. İmam Musa Kazım aleyhisselam deyir ki, Rəcəb cənnətdə çayın adındır, çayın adı. O süddən ağdı, baldan şirindi. Hər kəs bir gün oruç tutsa Rəcəb ayında, Allah o sudan onu içizdirər. Əgər bir gün oruç tutsa, onun xeyir əməlləri neçə qat artar, günahları neçə qat azalar. Bir gün belə oruç tutsa, o cəhənnəmdən bir günlük məsafə qədər uzaq olar. Yox, əgər üç gün tutsa, cənnət ona vacib olar. İmam Sadıq əleyhissalam deyir ki, qiyamət günü bir mələk müraciət eləyər ki, ey Rəcəbiyyun, hardadır o Rəcəbilər ki, o Rəcəb ayında oruç tutanlar. Onda deyir, xalqın arasından bir neçə nəfər qalxar oruç tutanlardır. Onların deyir, üzünün nuri bütün məhşər əhlini işıqlandırar. Ona tac qoyarlar neçə min mələk ilə, onu bəhbəhlə cənnətə salarlar. Yəni, bu qədər əhəmiyyətlidir. Niyə? Ki, səni hazırlaşdırır. Hazırlaşdırır mübarək Ramazan ayına. Buradan ki, başlayırsan hazırlaşmağa, bu səndə nəyin əlamətidir? Allah səndən nə istəyir? Məsuliyyət. Mübarək Rəcəb ayından, hələ iki ay qabağcadan mübarək Ramazan ayına hazırlaşmaq bu sənin ən maksimum nəyindir? Məsuliyyətinin göstəricisidir. Ki, sən məsul adamsan. Təqvalı adam, yəni nə məsuliyyətli adam? Bu onu göstərir ki, mən bu aya, bu vacib oruca bu formada hazırlaşıram. Və bu ayın gözəl işlərindən biri də bu ayda infaq eləməkdir, sədəqə verməkdir. İmam Sadıq əleyhissalam deyir ki, bu ayda sədəqə verən Allah Taala bunu elə əziz deyər ki, nə göz görüb onu, nə qulaq eşidib, nə ürək duyub onu. Bu formada sədəqə verən adam. Çünki həmişə, siz bilirsiniz də, ibadətlər həm cani, həm mali gedir. Harada ki, cani, canla ibadət var, namaz varsa, oruc varsa, həmişə onun yanında Allah Taala nə deyir? Zəkat deyir. Can ibadəti ilə mal ibadəti bərabər getməlidir. Diqqət eləyirsiniz, orucluqda Peyğəmbərimiz deyir ki, iftar yemək savabdır, deyir, iftar vermək savabdır, fikir vermişsiniz. Böyük kişilər həmişə tövsiyə eləyiblər ki, bu oruç tutanda filan eləyəndə çox yemiyin ki, onun mənəvi zövqündən qalmıyorsunuz. Çox yemək savabdır, elə oruç tutmaq savabdır. İftar yemək, yox, iftar vermək savabı düzdür, iftarda iştirak eləməyin də savabı var. Amma ən çox savab nəyə verilir? İftar verməyə verilir. İnsanın əli açıq olması ki var və ələl xüsus bu aylarda. Bu bir şansdır ki, insan elədiyi günahları neynəsin, silsin, pozsun və bu işləri görməklə öz mövqeyini bildirir ki, mən məsuliyyətli şəxsəm, mən səni eşidənəm. İmam Sadıq əleyhissalam deyir ki, göyün 7-ci qatında dai adında bir mələk var. O daim müraciət eləyir. Ələl xüsus da bu ayda müraciət eləyir ki, xoş o kəslərin halına ki, bu Rəcəb ayında oruç tutdular. Öz xoşları ilə, öz xoşları ilə oruç tutdular və
Allah Teala daim deyir ki, həmin o mələkdir Allahın dilində ki, Allah Teala daim deyir ki, kim məni ilə həm söhbət olar, söhbət, mən onu ilə həm söhbət olaram. Kim məni ilə oturub durmaq istəyər, mən onu ilə oturub duraram. Kim mənim sözümə qulaq asar, mən onun sözünə qulaq asaram. Kim məndən məğfirət istəyər, mən ona məğfirət, bağışlanmaq istəyər məndən, mən onu bağışlayaram. Kim məndən hidayət istəyər, mən ona hidayət verərəm. Ən əsas budur ya, o hidayət məsələsi. İnsanın hidayət olması. Allahdan bunu istəmək lazımdır. Bu da məğfirətdən keçir. Allah da alır ki, səni bağışlasın günahları o ki, səni hidayət eləsin. İnsan bu dünya qapısından əl çəkməyincə məna qapısı onun üçün açılmayacaq.